Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu ve selamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Kardeşler, biz geçen ders sizinle El-Bakara suresinin ilk ayelerini götürdük ve dedi ki, Hoca Allah buyurur, Elif-Lam-Mim, zelikel kitab, bu ile bir kitabdır ki, la raybe fihi, onda hiçbir şek şüphe yoktur. La raybe fihi, onda hiçbir şek şüphe yoktur. Hudel lil muttaqin, ve o müttaqinlere, Allah'tan korkanlara, Allah'ın haramlarından çekinenlere düz yol gösteren bir kayda, kanun, bir kitabdır. Növbəti ayette Allah Teala buyurdu, اَلَّذ۪ينَ يُؤْمِنُونَ بِالْغَيْبِ. Həmin bu müttəqinlər kimlərdir? Onlar qeybə inanarlar. يُؤْمِنُونَ بِالْغَيْبِ, qeybə inanar. Yəni görmədiyi işlərə inanarlar. Hansı ki o işlər, məsələn, cənnət, cəhənnəm, qəbir əzabı, mələklər və bu da möminlərin və müttəqinlərin sifətləridir. وَيُقِيمُونَ الصَّلَاةَ, və növbəti sifətləri onların namaz qılmalarıdır. وَمِمَّا رَزَقْنَاهُمْ يُنْفِقُونَ, həmçinin onlara verdiyimiz ruzulardan Allah yolunda xərcləmələrdir. Və bu gün inşallah növbəti ayətləri şərh etməyə çalışaq. Uca Allah buyurur, وَالَّذ۪ينَ və o kəslər ki, hansı ki o müttəqinlər hansılardır? وَالَّذ۪ينَ يُؤْمِنُونَ, يُؤْمِنُونَ sözü hansı fiildən gəlmişdi dedi? اَمَنَا يُؤْمِنُ, اَمَنَا يُؤْمِنَ nədir? İman etdi, iman edir. Yəni təsdiqləyir. Və iman sözü, bunu da diqqətlə yada saxlayın, iman sözü ərəb dilində təsdiqləmək deməkdir. Təsdiqləmək deməkdir. Yəni onlar təsdiqləyərlər və inanarlar. Nəyə? Bimə unzilə iləykə. Sözün kökü əslində burada nəzələdir. Nəzələ, indi. Ənzələ yazaq, indirdi. Ənzələ yunzilu, indirdi. Ənzələ yunzilu, indirdi. Ənzələ yunzilu, indirdi. Unzilə forması ərəb dilində məchuldur. Məchul yəni indirildi mənasındadır. Məsələn, ənzələdirsə əgər bu, ənzələ, biz əgər bu ənzələ fiilinin birinci hərfi olan əlifin üzərinə damma yazsaq və axırıncı hərifdən əvvəl olan hərfin hərəkəsini kəsr eləsək, o zaman məchul növ alarıq. Məsələn, ənzələ indirdi, unzilə indirildi. Məsələn, ərsələ göndərdi, ursilə göndərildi. Yəni məchul növü almaq olar. Və bunu da bir qeyd kimi yadda saxlayın. Yəni qeyd nə oldu, nə olur? Həmin bu feillər, məsələn, ənzələ, ərsələ, bu feilləri əgər məchul növə çevirmək istəyiriksə, o zaman birinci hərfi dammalayırıq, u. Və axırıncı hərfdən əvvəlki hərfin hərəkəsini kəsrə etməklə məchul növü alırıq. Yəni unzilə endirildi. Unzilə endirildi. Bimə unzilə iləykə, və o kəslər ki inanarlar sənə, iləykə yəni Muhammed sallallahu aleyhi ve sellem. Bəli. Unzilə iləykə və o kəslər ki inanarlar sənə ey Muhammed nazir indirilənə. Yəni nəyə? Yəni Qurana. Yəni o kəslər Qurana inanarlar. Quranın içində olanlara inanarlar. Quranın içində olanları təsdiq edərlər və onu həyatlarında tətbiq edərlər. Qeyd etdiyimiz kimi, Uca Allah buyurdu, وَالَّذ۪ينَ يُؤْمِنُونَ بِمَا اُنْزِلَ اِلَيْكَ, Və o kəslər ki, sənə nazil olana, sənə nazil edilənə inanarlar. وَمَا اُنْزِلَ مِنْ قَبْلِكَ, və nəyə ki indirildi, min qablikə səndən öncə. Qabl bu nədir? Əvvəl. Kənə nədir? Sən. Yəni səndən öncə indirilənlərə də inanarlar. Nəyə? İncil, Tövrat, Zəbur və s. Və Musaya nazil olan səhifələrə.
Və bu da möminlərin sifətləridir. Hansılardır? وَالَّذ۪ينَ يُؤْمِنُونَ بِمَا اُنْزِلَ اِلَيْكَ O kəslər ki, sənə nazil olana, deməli, inanarlar. وَمَا مَا الْمَوْسُولَ Biz dedik ki, ərəb dində مَا 3 növdür, düzdür mü? مَا الْمَوْسُولَ مَا الْاِسْتِفْهَمِيَ Bir də مَا النَّافِيَ Burada مَا الْمَوْسُولَ və nəyə ki? Ey, bir mənə الَّذ۪ي اُنْزِلə min qablikə, səndən öncəkilərə, yəni hansı ki o kitablara, onlar da inanarlar və bil əxirə. Dedi ki, bi bizdə nədir? Bi bizdə ön qoşmadır. Amma bi-nin ərəb dilində müxtəlif mənaları var. Birinci bi ərəb dilində həm a ə, həm lalə, həm də dadə mənasında işlənir və digər də mənalarda işlənə bilər ərəb dilində. Və Quran-ı Kərimdə əsasən bil əxirə və ya billəh sözlərinin öndə işlənəndə A ə mənasını verir. Və o kəslər ki, və bil əxirəti, onlar axirətə, hum, yenə onlar, yuqinun, sözün kökü yazaq, əyqanə, yuqinu, əyqanə, yuqinu, yəqin oldu, əyqanə, yuqinu, yəqin olmaq. Və onlar nə edərlər? Və bil əxirəti hum yuqinun. Onlar axirətə yəqin inanarlar. Yəni onlar axirət məsələsində yəqindirlər. Nədirlər? Şəksiz və şübhəsizdirlər. Yəni fikirləşməzlər ki, görürsən bu olacaqmı, olmayacaqmı, bu məsələn cənnət, cəhənnəm varmı, yoxmu? Bunlar yəqin olaraq inanırlar ki, bəli bu var və biz buna inanırıq. Bir daha ayəti təkrarlayaq. Oca Allah buyurur: "Vallazina yu'minuna bima unzila ilayka" və o möminlər, o müttəqinlər, o kəslərdir ki, onlar sənə nazil olana, endirilənə inanarlar. "Və ma unzila min qablika" həmçinin səndən əvvəlki kitablara da inanarlar. "Və ma unzila" hansı endirilənlər. "Min qablika" kə burada hara qayıdır? Yenə də Muhammedə sallallahu əleyhi və səlləmə qayıdır. "Və bil axirəti hum yuqinun" Və onlar axirət məsələsində nədirlər? Yəqindirlər. Onlar axirət məsələsində nədirlər? Yəqindirlər. Və sonra uca Allah onları bir daha düz yolun üzərində olması ilə vəsf edir və deyir: Ulaikə ismul işara. Ulaykənin təki hansı idi biz dedik? Zəlikə və ya tilkə. Bəli. Bu ulaykə cəmdir. Ulaykə onlardır. Yəni bu vəsf etdiyimiz sifətlər. Hansılar idi onlar? O kəslər ki, birinci qeybə inanırlar. İkinci namaz qılarlar. Üçüncü bizim onlara verdiyimiz nemətlərdən Allah yolunda xərc deyərlər. Dördüncüsü sənə nazil olan kitaba inanırlar. Və beşincisi səndən əvvəlki olan kitablara da iman gətirərlər, amma o kitablar ki, hansı ki, onlar dəyişdirilməyib. Yəni, indikilər nəzərdə tutulmur, hansı ki, həqiqətən Allah Təala onu İsa'ya və başqa peyğəmbərlərə bəli endirib. O kitablar nəzərdə tutulur. Sonra Uca Allah buyurur, Ulaikə və onlardır, o kəslərdir, Ələ hüdə. Nəyin üzərindədirlər onlar? Yolun üzərindədirlər. Hansı yolun üzərindədir? Min Rabbihim, him qayıdır hara? Yenə onlara. Onlar Rəblərinin, öz Rəblərinin yollarının üzərindədirlər. Yəni Allahın onlara göstərdiyi yolun üzərindədirlər. Yəni bu sifətdə olan insanlar hamısı Allahın yolunun üzərində olan insanlar adlandırılır. Və ulaikə və onlardır humul muflihun. Sözün kökü hansıdır? Fələhə. Fələhə. Yəni, nicat tapmaq, uğur qazanmaq. Humul muflih, sonra yazın, muflihun, uğur qazanmış şəxs. Muflihun, uğur qazanmış şəxs. Və ulaikə humul muflihun və onlardır, nədir? Nicat tapan şəxslər. Deməli, gördüyümüz kimi bu ayətlər, bu 5 ayət hamısı möminlər və müttəqinlərə aid olan bir ayətlərdir. Və bunlar hamısı mömin və müttəqinlərin sifətləridir. Sonra isə uca Allah bu ayətlərdən sonra
kafirler ve münafıklar hakta bəhs edir ve növbəti ayette belə buyurur. İnnellezine kafaru. İnnellezine kafaru. O kəslər ki küfr etdilər. İnne bizdə bu nədir? Həqiqətən. Yəni həqiqətən şəksiz və şübhəsiz ki o kəslər ki əllədinə bizdə nədir? İsmu el-mevsul. Hansılar ki kəfəru sözün kökünə yazaq. Yazaq kəfara. Kəfara yəkfuru. Yəkfuru. Küfr etdi və bir mənalarından da biri örtdü, bağladı. Nəyi örtdü, bağladı? Haqqı örtdü, bağladı. Nəyi örtdü, bağladı? Təmizliyi, imanı örtdü, bağladı. İnnellezine kafaru. Həmin bu kafaru nədir bizdə? Cəmdir. Kafaru və bu sözün sonunda olan vavla əlif bizdə nəyi bildirir? Cəmin əlamətidir. Əgər yadınızdadsa, keçmiş zaman feilinin hallanmasında biz dedik nədir? Zəhəbnə, zəhəbtum, zəhəbtunnə, zəhəbu, zəhəbu həmin budur. Kəfəru, yəni onlar. Həqiqətən o kəslər ki, onlar küfr etdilər. İnnəlləzinə kəfəru. Səvaun, səvaun. Yazın, bu da isimdir. Yaxşı, ismi hardan bilərik isimdir? Sözün sonunda olan nədən? Tənvindən. Əgər bir sözün sonu tənvinlə bitirsə, deməli bu isimdir. Yəni heç vaxt feil ərəb dilində tənvinlə bitə bilməz. Heç bir feil. Yəni nə keçmiş zaman feili, nə indiki zaman feili, nə əmr feili, nə də gələcək zaman feili heç vaxt tənvin ola bilməz. Əgər bir ismin sonunda tənvin varsa, deməli həmin isim nədir? Həmin isim nədir? Həmin isim isimdir. Həmin isim isimdir. İnnellezine kafaru sawaun. Yazın. Fərq. Fərq etməz. Fərq etməz. Söz belədir, fərq etməz. İnnellezine kafaru sawaun aleyhim. Fərq etməz nəyə? Onların üzərinə. Yəni o kəslər ki küfr etdilər, o kəslər ki Allah'a inanmadılar, o kəslər ki Allah'ı inkar etdilər, o kəslər ki Allah'ın nazil indirdiyi haqqı örtdülər. Çünki küfr dediyi ki nədir həmçi mənası? Örtmək və ya bağlamaq deməkdir. Səvaun aleyhim. Onlar üçün fərq etməz. Yəni onlar üçün fərqi yoxdur. Nəyi? Nəyi fərq etməz? Səvaun aleyhim əənzərtəhum. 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 Sözün kökünü yazaq. Yazaq ənzəra. Ənzəra. Ənzəra yunziru. Yunziru. Mənası qorxutdu, qorxudur. Nədir mənası? Qorxutdu, qorxudur. İnnellezine kafaru o kəslər ki küfr etdilər, səvaun aleyhim onlar üzərinə fərq etməz nə? Əənzərtəhum. Ə burada sualdır. Əənzərtə. Tə bu nədir? Sən. Sən. Sən yəni kim? Muhammed sallallahu aleyhi ve sellem. Hum nə nədir? Hum yəni bu küfr edənlər. Yəni onların üzərinə fərq etməz. Ənzərtə. Bu da sualdır. Sən onları qorxutsan da, yəni ənzərtə hum, sən onları qorxutsan da, əm nə idi? Və ya. Əm nə idi? Və ya. Bunun ərəb dilində oxşarı nədir həmçinin? Əv. Əv və ya əm. Hər ikisi nədir? Və ya. Yoxsa. Əm, ləm. Ləm bizdə nə idi? Ləm bizdə indiki zamanla işlənən ədat idi, indiki zamanla işlənir və keçmiş zamanı nə edirdi? İnkar edirdi. Mən məsələn, ləm əzhəb, getmədim. Ləm əşrab, içmədim. Və uca Allah buyurur, İnnəlləzine kəfər, o kəslər ki, küfr etdi. Səvaun aleyhim, onların üzərinə fərq etməz nə? Əənzərtəhum, sən onları qorxutsan da, yəni sualdır, əm ləm və ya tunzirhum, tunzirhum, tunzirhum. Və ya qorxutmasan da. Dediyi sözün kökü nədir? Ənzara, ənzara yunziru. Düzdür mü? Yunziru. Əgər sən olanda olacaq nə? Tunziru. Düzdür mü? Əntə tunziru. Əntə tunziru. Ləm tunzir, həmin bu ləmə görə nə olur? Feilin sonu sükunlaşdı. Ləm tunzirhum, qorxutmasan da. Çünki dediyi ləm nədir? Ləm.
indiki zamandan işlenir ve keçmiş zaman ne edirdi? İnkar edirdi. Veya korkutmasam da. Yani sen onları korkutsam da, korkutmasam da bu tesdiktir ve bu da nedir? Bu da inkardır. La yu'minun. Onlar ne etmezler? La yu'minun. Onlar iman getirmezler. Yani onlar için fark etmez. Sen onları desen de, sen onlara demesen de, onları korkutsan da, korkutmasan da iman etmezler. Niye? Çünkü iman etmezler. Çünkü iman meselesi hiçbir beşerin ve kulun elinde değil. Hatta Peygamberimiz olan Muhammed sallallahu aleyhi ve sellemin bile elinde değildi. Hatta oca Allah ona inneke la tehdi men ahbabta. Ya Muhammed, sen sevdiğin kesleri hidayet verebilmezsen, sen sevdiğin kesleri düz yola yöneltebilmezsen, velakinne Allaha yehdi men yasha. Allah'tır insanları düz yola yönelten, istediğiniz yolu yönelten. Ve ona göre oca Allah buyuruyor ki, sen onlara desen de demesen de onların kalbinde eğer iman yoktursa, çünkü onları neyle Allah Teala vesf etti? Küfürle. Yani onlar artık hakkı neyin ettiler? Örttüler, gizlettiler ve hakkı batilinle evez ettiler. Onlar iman etmezler. Niye iman etmezler? Sebep, oca Allah Kur'an-ı Kerim'de buyurur. Hatemallahu. Yazak. Hatemallahu. Hatemallahu. Yazın. Hateme yahtimu. Hateme yahtimu. Yahtimu. Yazın. Hateme yahtimu. Mühür vurdu. Mühürledi. Mühürledi. Hatemallahu. Allah onları mühürledi. Allah onları mühür vurdu. Hara vurdu? Hatemallahu ala kulubihim. Ala neye? Kulubihim. Ala kulubihim. Demeli kulubun sözünün teki neydi? Kalbun. Kalbun kulub. Ve dedi ki Azerbaycan dilinde kalbun sözünün de manası çevirmek demektir. Yani kalp Arap dilinde, Azerbaycan dilinde çevirsen çevirmek demektir. Ve ona göre Allah Resulü sallallahu aleyhi ve sellem her zaman dua ederdi. Allahümme ya mukallibel kulub. Ey kalpleri çeviren Allah'ım. Ey kalplerine inen çeviren Allah'ım. Yani Allah subhanahu teala, babi de görsen bir insan iman etmeyip Allah ona öyle bir iman bahşedir ki o imanın tayı ve beraber olmur. Ve bir de görsen ki bir mümin bir insandır ama sabah görsen ki o iman onun elinde ne olur? Alınır ve insan hatta küfür heddinde böyle olur ve Allah'ı inkar etmiş heddinde böyle olur. Haşa lillah. Hatemallahu ala kulubihim. Allah onların kalplerine mühür vurdu. Niye mühür vurdu? Çünkü onlar bunu istediler. Çünkü onlar bunu Allah'tan arzu ettiler ki biz iman etmeyi istemirik. Biz bəli bilirik ki bu var ama biz buna inanmak istemirik. Hatemallahu ala kulubihim ve ala sem'ihim. Yazaq. Sem'ihim. Yazın. Sem'un. Bəli. Ve ala sem'ihim. Yazın. Sem'un. Kulaklar. Sem'un. Kulaklar. Ve ala sem'ihim. Ve onların kulaklarına ne vurdu? Mühür vurdu. Ve ala. Ve ala. Yazın. Ebsarun. Ebsarun. Yazın. Ebsarihim. Ebsarun. Yazın. Gözler. Teki neydi? Basarun. Teki neydi? Basarun. Basarun. Ebsarun. Ebsarun. Ve ala ebsarihim. Ve gözlerinin üzerine ne vurdu? Yazın. Gışavatun. Yazın. Gışavatun. Yazın. Perde. Bir de örtük. Gışavatun. Bu da isimdi. Nedir? Perde ve örtük. Ve ala ebsarihim gışavatun. Ve ala ebsarihim gışavatun. Ve onların gözlerinin de üzerine ne vurdu? Perde vurdu. Örtük vurdu. Yani çünkü onlar hakkı görmezler. Mesela güneşe bakarlar, diyorlar adidir. Aya bakarlar, diyorlar bu da adidir. Ulduzun göğde dayanmasına bakarlar, diyorlar yine de adidir. Ama insan eliyle düzenlen bir, her hansı bir, mesela dezgah olsun, bir robot olsun, robota bakanda diyorlar ki bu bir ilmi mücizedir. Ama en büyük mücize olan insanı unutarlar. Yani insanın yaranmasını tesadüf adlandırıp da
Halbuki fikir versəz, bütün məxluqatlar, bütün robotlar insan oxşuyur. Onların da əli var, onların da ayaqları var. Yəni, ondan mükəmməl bir məxluq yoxdur. Çünki insandan mükəmməl bir məxluq yoxdur. Və ona baxıb deyərlər təsadüfdür. Günəşə baxarlar deyərlər təsadüfdür. Aya baxarlar deyərlər təsadüfdür. Amma bir adi bir, hər hansı bir maşına baxarlar deyərlər bu ən gözəl, ən yaxşı bir elmi ixtira bir işdir. Bu bunun üzərində insanlar çalışıb, işləyib. Bəs Allah səni yaradıb, sənə göz verib, sənə beyin verib, sənə bir beyin verib, o beyin məlumatları dərk edir və o məlumatları həzm edir və onun da üzərində məsələləri təhlil edir. Bəs o? O göz ki, sən o gözlə baxırsan və görürsən. O qulaq ki, sən ondan eşidirsən. Və o dil ki, sən ondan dadı hiss edirsən, duyursan, yeyirsən və dad hiss edirsən. Bəs bu elin deyilmi? Çünki niyə? Onlar haqqı görməzlər, haqqı bilməzlər. Uca Allah Quran-ı Kerimdə dediyim kimi buyurur, Xatəməllahu alə qulubihim, Allah onların qəlblərinə nə vurdu? Möhür vurdu. Və alə səmihim, həmçinin nə etdi? Həmçinin qulaqlarına möhür vurdu. Və alə əbsarihim ğişəvətun, həmçinin də gözlərinə pərdə astı. Niyə? Çünki onlar bunu istədilər. Çünki onlar küfür etməyi, küfrü imamlar üstün tutdular. Və ləhum əzəbun azim. Və ləhum nə idi? Onlar üçün var. Onlar üçün nəzərdə tutulub. Yazaq, əzəbun nə idi? Əzab. Və azim yazın, böyük, əzəmətli. Və onlar üçün nə var? Böyük bir nə var? Əzab var. Və ləhum, onlar üçün var, əzəbun, əzab, azimun, əzəmətli, böyük. Və onlar üçün böyük bir əzab var. Gəlin, bir daha bu ayətlərimizi təkrar edək. Uca Allah Quran-ı Kerimdə buyurur, İnnəl-ləzina kəfəru, o kəslər ki, küfr etdi. O kəslər ki, imanı istəmədilər. Səvaun aleyhim, onlara fərq yoxdur, fərq etməz. Ənzər təhum, sən onları qorxutsan da, dedi, feil hansıdır? Ənzərə yünzir, qorxutdu, qorxudur. Əmləm və ya tünzirhum, onları qorxutmasan da, onlar kimi qayıdır? Hum, onlara qayıdır. Tünzir, ləmə görə feilin sonu nə oldu? Sükunlaşdı. Biz də bilir ki, ləm indiki zaman feilinin önünə gələrsə, ləm indiki zaman feilinin önündə olduğu üçün feilin sonu nə olur? Sükunlaşar. Əmləm tünzirhum, lə yu'minun, onlar iman etməzlər. Niyə iman etməzlər? Xatəməllahu alə qulubihim. Xatəmə yaxdimu xətmun. Xətim vurdu. Yəni, möhür vurdu. Çünki Allah onların qəlblərinə möhür vurdu. Onların qəlblərini möhürlədi. Və alə səmihim, həmçinin qulaqlarını möhürlədi. Və alə əbsarihim ğişəvətun. Əbsar nə idi? Gözlər. Nə idi bunun təki? Basarun. Basarun, əbsarun. Və onların gözlərinə ğişəvətun da isimdir. Yəni, pərdə və örtük deməkdir. Və onların da gözlərinə bir pərdə və örtük etdi və ləhum və bunun da üzərinə və ləhum əzəbun azim və onlar üçün də hələm axirətdə böyük bir əzab var və onları böyük bir əzab gözləyir və subhanəkə Allahümə və bihamdik nəşədvən la ilahə illə ənt nəstəğfiruk Allahümə və nətubu iləyim.